Amerika'ya realdan baxırsınız. İranın İsrailə hücumu Amerika'da da səssiz ötüşmədi. Dünyaya hökmranlıq edən Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden həftə sonu istirahətindən Ağ Evə yarımçıq qayıtdı və dərhal Milli Təhlükəsizlik Şurasının iclası keçirildi və gördüyünüz kimi bu saatlara kimi də iclas davam edir. Şuranın mətbuat katibi Adrian Watson'dan ilk açıqlama verildi və onun sözlərinə görə Joseph Biden dəfələrlə dediyi kimi Ağ Evin İsrailə dəstəyi sarsılmazdır. Birləşmiş Ştatlar İrandan gələn bu təhdidlərə cavab olaraq İsrail xalqının yanında olacağını və onların təhlükəsizliyini dəstəkləyəcək deyə bildirdilər. Artıq İranın 100-dən çox pilotsuz təyyarəsi Amerika Birləşmiş Ştatları tərəfindən İsrailin hava məkanından kənarda zərərsizləşdirildiyi də mətbuata açıqlandı. Amerikada hətta bu xəbər insanlar arasında da təşviş içərisində təşvişə saldı insanları, sadə xalq müharibə təhlükəsizliyindən qorxaraq mağazalara üst tutdular. Bütün dünya hal-hazırda Amerika Birləşmiş Ştatlarından gələcək yeni açıqlamaları gözləyir. Onu da qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında da hər kəs prezident Joseph Biden'ın açıqlamasını gözləyir. Bu saatlara kimi biz də başqa mətbuat işçiləri olduğu kimi Real TV-nin Washington bürosu olaraq Ağ Evin önündə Joseph Biden'dan gələn açıqlamaları gözləyir. Real TV-nin Amerika bürosu Nadirə Məmmədova.